Beni salamlayırıq əziz xanımlar. Bugün sizlere Verdi eserlerinden çok güzel yeni gelen tunik bluzlar təqdim edeceğim. Böyle bir güzellik gelip boycuma 42 ölçüden 52 ölçüye kadar qara rəngi, daha sonra böyle bir şokolat rəngi, daha sonra yeni gelen böyle bir neonu bir rəng. Çok güzel görünür yay bahar için bizim yaz bahar koleksiyamızdan ve böyle bir güzel mint rəngi. İndi isə gəlin biraz detaylı şəkildə sizə təqdim edim. Bol biçimdə, lekal qalıbda, belə bir gördüyünüz kimi bol qalıbda, pambıq gözəl köynəklərdir. Üzəri, önü, bütün kristal daşlardır. Bu arada daşlar kristaldır, plasmas deyil. Baxın, daha yaxından çəkirəm sizin üçün. Və kürək hissəsinə də diqqət yetirin. Gördüyünüz kimi arxa hissəsində də belə bir köynək formasında dekor var. Qollar gördüyünüz kimi fanar qollardır. İsteyen hanım sport stilə də yaxınlaşdıra bilər şalvarla və yaxud gözəl bir tafta ətəklə. Bu arada növbəti postlarda şalvar və ətəklər təqdim olunacaq. Və belə bir gördüyünüz kimi cib, real ciblərlə iki tərəfdə gördüyünüz kimi belə bir ciblə. Qara rəngi də istənilən at seçimi edə bilərsiniz. Rəngli atlar da ola bilər, qara atlar da ola bilər. Material 100% pambıqdandır. Bax, belə bir cibli və bol biçimdə lekalı, çox belə stil tars əyində oturuşu olan gözəl bir bluzumuzla sizləri tanış etdim. 4 rəngi də Bahar 2024 kolleksiyamızla qarşınızdadır.